Sağ hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Masudur qəsəbəsində təzə 6 nömrəli məktəbə yaxın belə bir iki mərtəbəli həyət ev çəkib təqdim edirəm. Bu bizim evimiz, bu da həyətdir. Yəni həyətinə gördüyünüz kimi beton döşəkə verilib, burada suyun kanıdır, trapdır. Bu bizim giriş darvazamız. Həmin iki mərtəbə alt otaqlar pədamayaq şəklində olacaq. Yəni təmir olunmayacaq. Atına məsəl tanış edim birinci. Yəni burada hamamla ayaqyolu kimsəsə gələcəkdə eləyə bilər, ya da ki, müxtəlif məqsədlər üçün istifadə etmək olar. Evin alt səthi gördüyünüz kimi rigerlərindən toxunub burada yataq otağı. Bu da ki, iri bir zal. Yəni təmir olunsa təbii ki, bu qiymət olmayacaq. Yəni döşəməsində görürsünüz ki, beton təşqə verilib, həyət kimi. İndi isə qafa keçək evimizin içinə. Yəni belə bir evdir. Qalxaq da evi içinə keçək. Qtaqıq imiz içinə. Evimizin təhlizi, təhlizin başında gördüyünüz kimi burada damla çıxmaq üçün yerə oyulub. Bu da ki qonaq otağımız. Yəni pəncərələr gördüyünüz kimi şəbəkəyə yığılıb. Bu da heyətimiz. Ev tam təmirli. Kombi sistemlə çəkilmiş, hazır. Döşəməsi gördüyünüz kimi laminatdır. Digərtə otaqlarına baxaq. Bu bizim birinci yataq otağıdır. Budaki ikinci yataq otağımızdır. Evimizin hamamla əlağı olsun. budakı mətbəximiz. Evin özü alt üst 140 kvadratmetrdir. Hardasa 1 tam 1.2 sotda tikilən evdir. Qazı, suyu xırdayımızdır. Ətraf tam yaşayışdır. Qiymət dəki 56.000 manat. Video olamız izlədiyiniz çox təşəkkürlər. Qalaq növlü birliyi üçün və şərh bölməsi fikirlərinizi bizim ilə unutmayın. Hər ali bu qədər.